Salam, hörmətli tamaşaçılar. Səda İnternet Televiziyasının efirində sizi salamlamaqdan məmnunam. Bu dəfə efirdə yeni bir veriliş görüşünüzə gəlir. Veriliş Ədəbi Həyat adlanır. Ədəbi Həyat verilişi çağdaş ədəbi prosesdə baş verən hadisələri, yazarlarımızın, şair və yazıçıların əsərləri haqqında, onların yaradıcılığı haqqında, daha doğrusu yaradıcılarının təhlili haqqında məlumat olacaq. Şair və yazıçıların ərsəyə gətirdikləri yeni kitabları müzakirə edəcəyik. Ədəbi prosesdə baş verən bəzi neqativ hadisələrdən, həmçinin insanda yeni ruh oyadan, daha doğrusu ədəbi prosesə stimul verən hadisələrdən də söhbət açacaq. Ədəbi verilişimizin ilk qonağı çox maraqlı bir şəxsiyyətdir, çox maraqlı bir şairdir. Dədələrimizin belə bir sözü var, deyir, şam heç vaxt öz dibinə işıq saçmır. Sizə təqdim elədiyim Ədəbi Həyat verilişinin ilk qonağı çox istedadlı şair, publisist, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Haqqın Sədası, Molla Nəsrəddin 21-ci əsr jurnallarının redaktoru, sizinlə efirə gəldiyimiz Səda İnternet Televiziyasının rəhbəri, səmimi dostun, şair Mehman Göytəfəlidir. Təşəkkür. Mehman müəllim, xoş gəlmişsiniz öz evinizə, öz ocağınıza, daha doğrusu bu efirə. Əvvəla, Ədəbi Həyat verilişində öncə sizin bu yaxınlarda həyati əhəmiyyətli bir əməliyyat keçirmişsiniz. O münasibətlə sizə can sağlığı arzu edirəm. Şükür Allah kimi ki, Allah Taala sizi sevənlərizə, ədəbiyyatımıza yenidən bağışladı. Mənim tanıdığım ədəbiyyat adamları içində, tanıdığım nə də insanlar içində çox səmimi, çox imanlı, təqvalı bir insansınız. Dostluqda sədaqətlisiniz, vətənə sədaqətlisiniz. Bu sözlər boğazdan yuxarı sözlər deyil. Mənim illərlə sizi tanıdığım dövrdə buna, bunun şahidi olmuşam deyə, ona görə bunu deyirəm. Mehman Göytəpəli 3 kitab müəllifidir, səhv eləmirəmsə. Onun kitablarından birinin də redaktoru mənəm. Qeyd edim ki, Mehman Göytəpəli Cənub bölgəsinin Cəlləbad rayonunda dünyaya gəlib, Göytəpə kəndində dünyaya gəlib. Onu da qeyd etmək mütləq vacibdir ki, Cəlləbad ədəbi mühitimizə çox dəyərli və istedadlı qələm sahibləri bəxş edib. Həqiqətən belədir. Salam Sarvan, Əlizadə Nuri, Akşin Yenisey, Faik Hüseynbəyli, Erşad Barat. Bunların sayını çox demək olar. Hələ o yaşlı nəsildən Ədalət Salman, Gülbala Teymur, səhvələməmsə. Bəli. İndi yada düşdükcə biz onları xatırlayacaq. Bilal Alarlı. Bilal Alarlı o özünə məxsus bir məktəb yaratmış bir şairdir, bir alimdir. Çünki Alarlı Abbasağa. Abbasağa ustad idi. Şəxsən onunla tanışdığımız olub. Ölənlərin ruhu şad olsun, dirilərə can sağlığı arzu edirəm. Mehman müəllim, bu dəfəki verilişimiz biraz ənənəvi, biraz da modern olacaq. Yəni, çünki çağdaş ədəbi prosesimiz də, necə deyim, bir üzü, bir ayağı ənənədədir, bir ayağı modernədədir. Bir ayağı da hətta deyim, üç ayaq olsaydı, deyəkdim, bir ayağı da klasikadadır. Amma mən sizi ənənəvi bir şair kimi tanıyıram. Yəni, heca vəzində daha çox yazırsınız. Amma düşüncələriniz modernidir. Yeni təfəkkür sahibisiniz, yeni düşüncə sərgiləyə bilirsiniz. Amma mənə elə gəlir, yaradıcılıq konsepsiyası baxımda siz mühafizəkarsınız. Yəni, belə deyək ki, müəyyən o improvizasiyalar var, onları heç vaxt yaradıcılığa getmirsiniz. Sizinlə söhbətə belə başlayaq da, elə mən təkcə danışmayayım, sizi də bindirmək lazımdır.
Necə oldu ədəbiyyata gəldiniz? İlk şeirinizi necə xatırlayırsınız? Olar müəllim, çox təşəkkür edirəm. Bu yeni ilk verilişinizdə elə mənlə başladınız. Bu mənim üçün elə böyük bir hədiyyədir həqiqətən. İnşallah davamlı olsun. İnşallah. Allah qoysa, mənə elə gəlir bu veriliş daimi olacaq. Bizim bu qapılarımız hər bir şairlərin üçün açıqdır, hər bir qələm sahiblərinin, istedadı olan insanların üçün açıqdır. İnşallah bir növrənin mənlə başlayır Balay Sadiq, Allah qoysa davamlı olacaq. Balay müəllim, mən şeir yazmağı desəm ki, 7-8 yaşımdan başlamışam, bəlkə də təəccüb gəlir cəmaata ki, bu nə təbii. Söz yoxunda əlbəttə birdən-birə yəni, həvəs şeirə, olub. Həvəs olub, yəni qafiyələri zadıb tutmuşam, eləmişəm, şeir şəklində yazmışam. Amma əsas mənə elə gəlir, yaradıcılığım başlayıb mənim 18-19 yaşında. Mənim yadımda da Ədalət Salman ilk dəfə mənim şeirimə rəy yazmışdı. Azərbaycanın Taxılçı qəzeti vardı, mənim ilk şeirim onda çap olundu, Cəllabad. Cəllabadda. Onda mənim 17-18 yaşım vardı, məktəbdə oxuyurdum. Deməli, şeir belədir, qısa bir şeirdir. Kölgəm aşıq olubdur səma qızı günəşə, onunla birgə batır, birgə çıxır həmişə. Məhəbbətə eşqə bax, möcüzədir möcüzə, günəş çıxmayan zaman kölgəm görünmür gözə. Nə gözə? Hə, bunu mən yazmışam 18-17 yaşımda. Maşallah. Onda Ədalət Salman o vaxt, Taxılçı qəzeti idi, Taxılçı qəzetində poeziya şöbəsinə baxırdı. Mənim haqqımda orada geniş yazı yazmışdı. O qəzeti saxlayırdım o günlərəcəm, bilmirəm, qalır, qalmır. Yəni, mənim yaradıcılığım demək olar ki, o vaxtdan başlayıb söz yox, arada çox fasilələr olub, bəlkə bir 10 il dayanmışam, yazmamışam, səbəblər olub. Yəni, bir uzunçuluq olmasın, mənim o vaxt şeir yazırdım, haradasa 3 dənə 96 vərəq dəftərə şeirim yazmışdım. Mənim bir qarmançalan dostum vardı, o hər gün mən gitara çalırdım, toylara gedirdim. Musiqiçi olmuşam. Musiqiçi olmuşam, bəli, əvvəli. Gəlirdi bizə, məndə aparaturlar məndə olduğuna görə, bizdə aparaturlar boşalırdı, çayzad isim gedirdilər. Onda o da şeir vırığınıydı. O vaxt mənim şeirlərim onda oxurdu, ay müəllim, ay mühəmman, nə gözəl şeirlərdir, bunu ver dəftəri evdə oxuyayım, gətirirəm. Apardı, gətirmə. Apardı, bir aydan sonra dedi ki, bacım itirib həmin dəftəri, məktəbdə qoyub. Ruhdan düşdüm, heç 10 il yazmadım mən şeir, həqiqətən. Yəni, fasilələr olub, amma son vaxtlar haradasa demək olar ki, bir 2-3 ildir yaradıcılığa daha möhkəm yapışmışam. İndi bu televiziya çıxandan sonra yenə yaradıcılıqdan uzaqlaşmışam. İnşallah görə yenə nə olacaq. Yox, sizin ilk şeiriniz tamaşaçılar da eşitdi. Bilirsiniz, bir bulağın suyun dadını bilmək üçün bir ovuc içmək, bir qurtum içmək bəhs edir ki, o suyun tamı dadı necədir? Hiss olunur ki, o misralardakı bu insanın içində bir şair ürəyi döyünür. Misraların içində həqiqətən o poetik təravat duyulur. Bu şair üçün çox önəmlidir. Mən belə düşünürəm ki, şeir obrazlı danışmaqdır. Bu obrazlı danışmaq dedim, biz bayaq Cəlləbad şairlərindən danışdıq. Yəni, Cəlləbad o regionçuluq mənasında yox, birbaşa siz Cəlləbaddan olduğunuz üçün o şairləri xatırlamaq ümumiyyətlə lazımdır. Bu, Ana Raminin adını çəkməsiniz. Faiq Balabəyli. Faiq Balabəyli, Faiq Balabəyli, gözəl şair dostu. Hətta Faiqin bir qardaşı var orada, Yaşar Səfərli, o da şeir yazır. Onu da sosial şəbəkədə... Üzə çıxmayan şairlər daha çox. Çoxdur, həm də onlar bir ovqat gətirə bilirlər ədəbiyyata. Söhbət ondan gedir ki, yəni nəyinsə, yəni ümumi hamı şeir yazır deyə yazmırlar. Bu baxımdan görünür o torpaqdandır. Mənim yadıma gəlir o vaxt deyərdilər ki, Cəlləbad Azərbaycanın Ukraynasıdır. Müharibə illərində. Taxılçılıq zonası olub, ona görə deyirsiniz, o qəzetin adı taxılçı olub. Bəli, bəli. Sonra əlbəttə üzümçülük sahəsinə keçdi, necə deyim, torpağın özündə ovqatı dəyişdi, necə ki, şairlərin ovqatı dəyişir. Torpaq təkcə mermeyvə yetirmir, o həm də insanları yetirir. İnsanlar mənə elə gəlir ki, ay meyman, bəzən də öz böyüdükləri, nəfəs aldıqları torpağa oxşayırlar. Bərəkəti ilə, səmmiyyəti ilə, bax, biraz genişlik var, biraz da dağlıq var, səhv eləmirəmsə, Cəlləbadda. Meşə dövür, amma... Mən Cəlləbadla ilk tanışdığım, mənim bir şair dostum vardı,
vardı deyəndə indi də var, Allah can sağlığı versin. Çoxdan da əlaqə saxlamır onunla. O çox Cəngan kəndində idi. Malik özümlü idi təxəllüsü. Çox gözəl şair. Onunla da bax o ilk şeiri yazmamsan. Bəli. Onun da ilk şeiri deməli Lənkəran Ədəbiyyat Birliyində ilk tanışlığımız var. Bu şeiri oxuyub dinləmişik və o şeir bizi doğmalaşdırıb. Necə ki sizlə ilk dəfə necə tanış olmuşuq, yəqin yadındadır. Bizim hörmətli şair dostumuz, sənin və mənim şair dostum, çox istedadlı şairimiz Sabir Zamanlını da sən təqdim eləmişsən ədəbi mühitə. Bunu da demək lazımdır. Yəni şairlik həm də xeyirxahlıqdır. Düzdür, şair yaradıcılıq prosesində biraz sərt olmalıdır. Necə yəni, məsələn, ədəbi mətnə dəyər verəndə məsuliyyətsiz eləməlidir. Amma başqalarına qarşı həm də xeyirxah olmalıdır. Məsələn, onların tanınmağında, reklam olunmağında. Söz yox, kimin ədəbiyyata qalıb-qalmamağın hökmünü zaman verir. Amma insan ədəbi zövq çox şey formalaşdıra bilər. Biz nə qədər ədəbi zövqümüzü zənginləşdirsək, ədəbiyyatımız o qədər çox qazanacaq. İndi biz ümumi sözlər danışdıq. Mən çox istərdim ki, ilk kitabınızın adını çəkərsiniz. İlk kitabınız hansı kitabıydı? Ümumiyyətlə, mənə ya bilmirəm, irad tuturlar, ya deyilik, sənin bütün kitabların adı faiz ilə başlayır. Nə görə? Hə. Yəni, mənim o ilk kitabım, demək olar, broşura şəklində çıxıb. Mən onu düzün doğrusu ziyaracılığıma qatmaq istəmirəm. Amma ikinci kitabım Mən İnsan Poeziyam, yəqin ki, sən onu oxumusan. Hə. Bu da ki, elə bil içindən bir poezi keçir. O da poezə uyğun idi. Yəni, o kitabı mən demək olar ki, yığışdırdım. Orada bəzi şeirlər çox söni idi. Ona görə heç o kitabın adını tutmaq istəmirəm, həqiqətən. İndi bu söhbətin ondan gedir ki, şeirin o sönüklüyündə, yəni onun ədəbi çəkisinin, necə, poetik çəkisinin az və çox olmasına. Bəli. Bugün ədəbiyyatımızda çatışmayan cəhətlərdən biri odur. Şeir çoxdur, poeziya yoxdur. Yəni, yoxdur deyən tamamilə yox, mənasında yox. Şeir yazanlar çoxdur. Bəli. Amma həqiqi poetik nümunələr yaradan insanlar, müəlliflər demək olar ki, azdır. Söz yox, bugün demokratiyanın, söz azadlığının verdiyi bir müstəvi var. O müstəvidə hamı özünü təqdim edir. Lakin bir şey unudurlar ki, indi hər şey demək olar, yazmaq olar. Lakin bu əsərlərin çeşidlənməsi də lazımdır. Onlar çeşidlənməlidir. Yaxşını pisdən ayırmaq mütləq və vacibdir. Bu həm müsəlmançılıq baxımından, həm insanı baxımından, həm də sənət baxımından. Bəzən deyirlər ki, sənət sənət üçündür. Yəni, sənət şairi ancaq şair başa düşməlidir. Şair qiymət verilməlidir, yaxud ədəbiyyatçı qiymət verilməlidir. Amma sözsüz ki, bunu oxucudan ayırmaq olmaz. Bizim bəzi oxucularımız var, deyək ki, olan ixtisası ədəbiyyat deyil, amma onlar ədəbiyyatı, poeziyanı çox dərindən duyurlar. Bu da əlbəttə, bu da bir istedaddır. Amma Meymam Əli, mən istərdim ki, siz ədəbiyyatdan nə istəyirsiniz? Bu sualı sizə verir. Niyə axı, nə o qədər işi qoydunuz, bu sıqını qoydunuz, sizdən yaxşı biznesmen olardı, onu sağladınız, gəldiniz, yapışdınız bu ədəbiyyatdan. Olar müəllim, istedad veriləndə mütləq verilmir ki, get şair ol, get nə ol. Yəni, o istedad verilirsə, onu hansı tərəfə yönəldirsən, həmin tərəfdə uğur qazana bilirsən. Amma elə onu biraz da demək olar ki, elə seçim seçməlisən ki, o daha uğurlu olsun. Ola bilsin ki, o istedadın şeir sahəsinə daha uğur gətirə bilər. Mən də çox yerdə sınadım. Məsələn, 17 il mən elşənliklərində kitara çaldım. Yəni, Cəllabatlılar bilər, Göytəpəllər bilər ki, məsələn, mən kitara çalanda deyir, kəndin o başına bilirdi ki, bunu Mehman mən çalır. Yəni, özümə məxsus. Musiqi, ifadçı ki. Bəli, ifadçı, özümə. Yəni, kitara sahəsində mən uğur qazana bilmədim. Niyə görə mən karifeylərin qabağında mən onu neyə bilərdim? Amma bilmirəm, nə dərəcədə uğur qazanmışam. Bu şeir sahəsində daha mən çox bağlandım, özümə çox inandım. Və bilsiniz, mən heç şeyə yanaşanda
adi yanaşmıram. Onsuz hamı yanaşır ona. Mən istəyirəm elə yanaşım ki, qeyri-adi nəsə bir şey çıxsın ortalığa. Orada nəsə bir başqa bir şey görürsün, müstəqil. Məhz odur ki, sizin şeirlərinizdə, misralarınızda o qeyri-adilik duyulur. Sizin sözünüz var, bir nə var ki, çayda balıq tutmağa, oğul orada asfaltda balıq tutsun. Ona mənim yazımına heç vaxt çıxmır. Hə, bəli, gələ şair asfaltda balıq tutmağı bacarsın. İndi valla mən özümə şair demirəm, indi onu oxucular görür. Yox, şairsiniz, bilirsiniz, mən sizə bir söz deyim. Yəni, bir dost kimi deyirəm. Bəli, təvazökarlıq insanlıq komponentidir. Yəni, insan olan şəxs təvazökar olmalıdır. Çox təəssüf ki, bizim cəmiyyətimizdə indi təvazökar insanların qədir-qiyməti yoxdur. İndi bağırmasan, çığırmasan ki, əşi, mən də varam, heç kəsi inandıra bilmirsən. Ya insanların o gözlərinin görmə qabiliyyəti, ürəklərinin hərarəti azalıb. Kim çox qışqırırsa onu eşidirlər. Kim çox kimisə təhqir edirsə onu eşidirlər. İndi bilirsiniz də bu dəqiqə necə ki 10 il bundan qabaq Azərbaycanda qəzet bumu idi. Çoxlu qəzetlər işıq üzü görürdü. Saysız hesabsız. İndi də ölkəmizdə bu demokratiyanın, bu azadlığın təzahürüdür ki internet televiziyaları artır gündən günə. Əksəri də ictimai siyasi, daha doğrusu siyasi profillidir. Mən xoşum gəlir ki, sizin televiziyanızın imkanı var, imkan verirsiniz ki, Azərbaycanın mədəniyyətinin, ədəbiyyatının, incə sənətin təbliği də geçsin burada. Oxucuya şeirlər oxunsun, təkcə şeir yox, ədəbi əsərlər haqqında məlumatlar geçsin. Məsələn, oxucu bilsin ki, yeni bir əsər yaran, bu əsər Azərbaycanın ədəbiyyatına, mədəniyyətinə xeyri var. Nə qədər biz mədəniyyətimizin, ədəbiyyatımızın qədrini bilməsək, biz bir çox sahalarda uğursuzluq qazanacaq. Şükür Allah ki, ölkəmizdə bu dəqiqə hərbi vətənpərvərlik çox yüksəkdir. Onu qeyd eləmək vacibdir. Mən onu da deyim, bu yaxınlarda siz də qoşulmuşdunuz deyəsə, bir sosial şəbəkədə bir müsahibə keçirdi, yarışması keçirilirdi. Mən dedim ki, mən fikirləşdim ki, mən qoşulmadım. Ümumiyyətlə, belə müsabiqələrə qoşulmaq xoşlanmıram. O da bir zövq işidir. Siz qoşulmuşsunuz sözsüz ki. Yox, mən demək olar ki, qoşuldum, amma dayandırdım. Hə, niyə? Ona görə ki, gördünüz, ucundan tutub ucuzluğa gedirlər. İndi məni isə maraqlandıran ayrı şey. Mən deyim ki, bu gün o hərbi vətənpərvərliyin tuğyan elədi bir dövrdə. Məsələn, ölkəmizin inkişaf elədi, amma ona baskıların olduğu bir dövrdə Azərbaycan şairi nə fikirləşir? Onların o şeylərin bir çoxu monitoring elədim və gördüm, yəni bir peşəkar ədəbiyyatçı kimi. Çünki mənə elə gəlirdi, o şeylərin əksəriyyəti vətənpərvərlik mövzusu olmalı idi, Qarabağdan olmalı idi. Amma çox təəssüf ki, bizim ədəbiyyatımızda da çox kosmopolit adamlar var. Yəni, düzdür, dünya ədəbi prosesində olub, məsələn, müharibə gedib, rəssamın biri alma şəkli çəkməyə başlayıb. Bunu indi bunu dəstavuz tutub, hamıya şamil eləmək olmazaq. Biz balaca bir ölkəyik, bizə qarşı çox dişlər qızanıb. O baxımdan, bugün şairi də öz səngərində olmaq, əsgər səngərdə olduğu kimi Allah əsgərlərimizi qorusun, ölkəmizi qorusun, onun şairi də səngərdə olmaz, şair də döyüşməlidir, ruh verməlidir. Belə deyilmi qardaş? Bəli, bəli. Bütün mövqələrimiz... Sizin də vətənpərvər şeirləriniz çoxdur. Mən, siz vətənpərvərlik xatirinə şeir yazmışsınız, mənim xoşuma gələn odur. İçindəki o yanğı, Qarabağ ağrısını, bu vətənin bir çox ağrılarını öz ürəyindən keçib, öz ürəyinin yağında necə deyilir, əridib oxucuya təqdim etməyə bacarırsınız. Yəni, mən o söhbətə yenə qayıdım ki, mən istərdim ki, siz şeirdə nəyi tələb edirsiniz? Məsələn, hər bir şairin bir istəyir. Məsələn, mən istəyirəm ki, obrazlı olmayan şeiri mən qəbul edəmirəm. Ümumi söz, məsələn, onu meyxana kimi qəbul edirəm də. Yəni, sözdür həmin dəqiqə, bəlatən gələn bir fikir kimi. Məsələn, Mehman Göytəpəli, tanınmış istedadlı bir şair, həqiqədən bu istedad sözünü mən ürəklə deyirəm. Bəzən olur adam nəyinsə xatirinə deyirsən də, amma İsam istedadlı oldu filan. Amma burada sən haqqın var. Ən az haqqın, məsələn, bunun, bu kitabdır, bunun redaktoru da mənə içimdən payız keçib kitabı. Çox maraqlı poetik nümunələrlə dolu olan bir kitabdır. Sağ olsun burada bizim gözəl şairimiz Əlizadan Nurunun da ön sözü var. Mənim də sizin haqqınızda yazdığım bir məqalə burada gedib. Məsələn, sağ olsun, Əlizada sənin poeziyanda olan o nüansları tuta bilir. Bizim ədəbiyyatda bir bəla var ki, çox vaxt biz birimizin uğurlarını deməyə ərinirik. Amma
istedadlı şairlerin, yani ürəyi geniş insanlar onu deməli. O, Allah rəhmət etsin Cabirin onu deyir, sağlığında qiymət verin insanlara. Məmmə müəllim, sual belədir ki, bak, bu qədər gözəl şeirlər yazmışsınız. Yəni, həqiqətən, poetik sambalı ilə, bədii zənginliyi ilə seçilən şeirləriniz çoxdur. Bizim bugün ədəbiyyatımızın, necə deyirək, güzgüsü olan bir çox ədəbi orqanlarda çap olunmuşsunuz, Azərbaycan jurnalında çap olunmuşsunuz, seçilən şeirlər çap olunub, təqdir olunub. Bir çox tanınmış şairlər, yazıcılar sizin əsərləriniz haqqında yüksək fikirlər söyləyiblər. Bu, ədəbi faktdır, yəni biz heç nə əlavə eləmirik. Məsələn, üç şeir kitabının müəllifi, kifayət qədər ciddi şeirlərin müəllifi, hələ yazıcılar birinin üzvü deyilsiniz. Niyə? Bunlar müəllim, düzün sözü, əvvəllər mən buna elə belə baxırdım. Yəni, nə mənada? Yəni, mən elə bir insana bir yerə qapandım, oradan çıxa bilmirəm. Belə bir müddət. 20 ildir bu nəşriyyatlıyam, Haqqın Sədası qəzeti, sonra Molla Nəsrəddin Cürlalı. Düzün sözü için mən Azərbaycan Yazıçılar Birliyi haqqında düşünmürdüm, buranın üzvü olum, olmayayım. Mən için o qədər maraqlı durdum. Amma sonra gördüm ki, elə soruşurlar, Azərbaycan Yazıçılar Birliyi üzvü üçün, deyirəm, yox. Elə bilə üstümdə belə əskilik hiss edirdim ki, yəni, mən niyə onların üzvü deyirəm? Belə oldu ki, ardasa 4-5 il. Olar 3 il, 3 il, 4 il, 5 il olar. Mən apardım, sənədlərimi təqdim elədim ora. Zəmanət mənə vermişdi, rəhmətli Zəlimxan Yağub, Musa Yağub. Bir də deyəsən, Əzadən Nuri. Apardım, verdim ora, baxdılar, hə, yaxşı. İnşallah gələn seçkilərdə nə deyirlər, bilmirəm. Orada qəbul edərik. Üstündən keçdi bir il. Gördüm, səs çıxmadı. O bir il getdim, eşələdilər, altdan tapdılar, çıxartdılar. Hə, narahat olma, götürdü, üstə qoydu. Orada o qadının adı nədir, valla, yadımdan çıxıb. Adını da çəkmirəm, ehtiyac yoxdur. Belə-belə-belə uzandı. Bir gün mənim o şair dostum Seyran Səxavətin deməli orada zadı keçirilirdi, nə deyirlər ona? Görüş keçirilirdi. Seyran Səxavətlə görüş keçirilirdi. Orada... Harada keçirilirdi? Deməli... Sumqayt'da yəqin keçirilir. Yox, yox, Sumqayt'da yox. Xırdalanba. Daha doğrusu, ilk dəfə, hə, ilk dəfə, bilmirəm, sizin yadınızdadır, siz də oradaydınız. Yazıçılar Birliyində kiminsə təqdimatı idi, mən durdum orada, bir dənə şiir dedim. Onda Namiq Məna var. Qubadlı bölməsinin sədri. Hə, sədri. O, meyxana, bədiyyəçi. O, orada elə həmən dəqiqə mənim telefon nömrəmi götürdü ki, siz mənə lazım olacaqsınız, bizim tədbirlərimiz olur, mən sizi sonra dəvət eləyəcəm. Sağ olsun, ondan sonra məni Sumqayda müntəzəm olaraq dəvət elədi. Orada ilk şeir deməyi mənə çıxartdı səhnədə, mən şeir dedim. Yəni, neçə dənə orada yüzlərlə şairin qabağında. Mənə həqiqə böyük önəm verdi, ona mənə təşəkkür edirəm. Sonra işi çox oldu, dizilər səkir, başı qarışdı, seriallar səkir. Yəni, mənim tədbirimi keçirdəcək Sumqayıtda, elə o da hələ qalıb inşallah. Bir də Seyran Səxavətin tədbiri keçirilirdi. Nicatın ofisi var orada, Gənclər Birliyinin əminəyidir. Orada Seyran Səxavətlə görüşdə mən durdum bir dənə şeirimi dedim, Seyran Səxavət mənim alnımdan öpdü. Dedi, sən Yazıçılar Birliyinin üzvüsən? Dedim, yox. Dedi, niyə üzvü deyirsən? Dedim, valla, vermişəm. Dedi, mən sənə söz verirəm ki, sənə, burada bu cəmatın qabağında söz verirəm ki, inşallah konferans keçirilsin, ilk dəfə sənin vəsüqü verəcəm, sənə təqdim edəcəm. O vaxtdan da hələ konferans keçirilməyib. Hə, qurultay. Qurultay, hə. Keçirilməyib. İndi gözləyirəm, inşallah görək. İnşallah yaxşı olur. Bilirsiniz, Yazıçılar Birliyində istedadlı insanlara qayğı böyükdür. Allah Anar müəllimə, Fikrət Hocaya can sağlığı versin, bizim ağsaqqallardır. Onu da deyim ki, yəqin o diqqətdən yayınmağın səbəbləri müxtəlifdir. Amma mənə elə gəlir ki, şair istəyir Yazıçılar Birliyinin üzvü olsun, olmasın. Bədii mətn varsa, poetik mətn hər şey deyir. Bəli. O baxımdan mən inanıram ki, inşallah siz Yazıçılar Birliyinə üzvə olacaqsınız, bu sizin haqqınızdır. Çünki sizin əsərləriniz, yəni ərsəyə gətirdiyiniz bu kitablar ona haqq verir.
Mən çox istərdim bu kitabdan sevdiyiniz bir şeiri, sevdiyiniz bir şeiri seçib oxuyasınız. Adətən, Valar müəllim, kitab bıraxanda çalışırlar seçmə şeirləri qabağa salsınlar. Aha. Amma mən onlardan fərqli olaraq... Səpələmişsən. Səpələmişsən. Hə, əsr şəhər, mən də onu deyəm. Hansı şeirlər? Hansı yani, şeirin bəxti varsa? Yəni, hansı şeirliyə əlbi belə açsam, oxsam, mən üçün elə bir... Çox gözəl. Çox gözəl. Şair belə olmalıdır. O... Məsələn, açdım, görsən, orta səhifəni, heç özüm də bilmədim. Burada 3 dənə şeir var, üçündən hər hansı simdesi oxuyaram. Yəni, burada var yeriyən qırış. Əla. Soyuq əllərini çəkmə üzümə, ömrümü, günümü bürüyən qırış. Hörümsək torunu atıb alnıma məni də dalınca sürüyən qırış. Zildə xumarlanıb bəndə səssüslənən, kədərdə yolu, qəmdə süslənən, ömrü ilmə-ilmə yeyib bəslənən, ömrü ilmə-ilmə yeyib bəslənən bir ovuz sevincdən əriyən qırış. Sən də mi qoşuldun kədərə dərdə? Artdı gəlişinlə saçımda dən də, dünən atamdaydın, bugünsə məndə. Yolun hayanadı, yeriyən qırış. Əhsən, əhsən. Bax, bu şiirlə elə sizin ən ali mərtəbələrdə, ən ali ədəbi müstəvilərdə olma haqqınız var. Allah Səməd Vurğun rəhmət eləsin. Bu şiir məni Səməd Vurğunun əliyağa kürsayla göstərdiyi qayğı yada salır. Deməli, yazıçılar birində müşavirə olub, gənclərin müşavirəsi. Hərə bir şiir oxuyub, indi bunu da o çağırıb. Bir şiir oxuyur, Qaranquş adlı bir şiirlə Əliyağa Kürçaylının Səməd Vurğun, Allah hər ikisini rəhmət eləsin, yazıçılar birinə üzv qəbul etdirir. Yəni şairin, bayaq dedim, o bulaq bir oğuz içirsən, bilirsən buna da. Mən çox istərdim şiir obrazlı, düşüncələrlə zəngin olduğu üçün sənin poetik ruhun görünür, birini də oxu. Bu şeirə köklənir, bizi söz həmişə var, amma ilahi söz həmişə olmur da. Amma iman, elə deyil. Düzdür, bəli. Qoy onda elə şeir tapım ki, yəni şeirlərimin hamısını oxucular oxuyub, sosial şəbəkələrdə. Sosial şəbəkədə də aktivsən, amma yaddan çıxan, hə, yaddan çıxan görəsən şeirlərdən. Sən şeiri axtara-axtara həm də söhbət eləyək. Mən həm də fikirləşirəm ki, şairin ictimai mövqeyi də olmalıdır hadisələrə qarşı, elə deyilmi? Bəli, bəli. Mövqesiz insan, o, necə deyirlər, mövqesiz insanı bütün şəxsiyyət kimi təsəvvür eləmək çətindir. Ya ağ olmalısan, ya qara olmalısan da, bunun ağ-qaratısı bizə alabəzə olur. İndi nə şeir oxu birində qardaşım? Kimi daş daşıyır, kimi zər ziba. Şairlər söz yükü daşıyır, qardaş. Kimisi damxada, kimi sarayda, şairlər içində yaşayır, qardaş. Göz açıb çiynində şələ görmüşük, bəxtinə yazılan tələ görmüşük, biney əzəldən belə görmüşük, şairlər içindən üşüyür, qardaş. İnan söyləməyə dilim də gəlmir, hər şiir yazana şair deyilmir, şairlər heç zaman sınmır, əyilmir, şairlər tək sözə baş əyir, qardaş. Əhsən, bu niyyətdir, amma zaman göstərdiyi şairlərdən sınan da olur, çiliklənən də olur, elə deyilmi? Yəni, bizim verilişin bir qayəsi də odur ki, biz bəzən sözün üzünə, sözün yanında haqqı danışmalıyıq da. Bir də görsən, çox istedadlı bir şairdir. Nə bilim, müxtəlif burulğanlardan keçə-keçə görsən, bu tamam əridi yoxa çıxdı. Şairliyi yoxa çıxdı. Heç bir əməlli başlı mövqeyi də qalmır. Amma şeirin gözəl şeirdir. İndi şeiri birində oxuyatsan, amma bir sual da verim sizə ki, bax, şeir gözəldir, indi məlumdur da, oxucu, dinləyici gördü ki, sən şairsin. Əsas məsələ oldu, indi sən şair kimi təqdim elədik. İndi bizim həm də bir yaradıcı olaraq borcumuz odur ki, ədəbi mühitdə olan o ictimai çatışmamazlıqları da bir üzə çıxaraq. Deyək ki, sən bu kitabın neçə tirajdır? 500. 500 tiraj. Azərbaycan şairinin orta statistik çapının, hələ sən 500 yaxşı eləmsən, ən çox 1000 tiraj olur da, ondan mənası olmur. Amma ölkəmizdə olan kitabxanaların sayı 2000-dir. İndi sizin yaşadığınız Göytəpə kəndində, qəsəbəsində, kitabxanada sənin kitabın var mı, qardaşım? Olmalıdır.
Yox, var ya yox. Çünki göndərmişəm, özüm əlimlə aparıb verməmişəm, amma göndərmişəm. Yox, indi mən sual verirəm də. Yəni belə onu da bunu da bir problem kimi. Bu da ədəbiyyatımızın, mədəniyyətin problemidir. Bu günlərdə ölkə rəhbəri sağ olsun, mədəniyyət nazirini dəyişdi. Yəni orada olan o neqativ hallar o neqativ hallar təkcə o sahada deyil. Elə deyək ki, bu poliqrafiya nəşriyyat işi sahəsində, kitabxanaçılıq sahəsində də var da. Azərbaycan şairinin kitabı ən çox 500 tiraz çıxırsa, ölkədə də 2000 kitabxana. Bu şairi oxucu necə tanıyacaq? Rayon cəmaatı bölgələrdə şairi kitabxanadan tanıyırlar. Əgər bir şair son dövrə vəzifəsi olmayan adamın heç kəsin kitabı kitabxanada yoxdur. Bəlkə var. Düz. Mən onu deyirəm ki, bu gün vəzifəlilərin, deputatların, kimlərinsə kitabları kitabxanalardadır ki, necə deyir, mədəniyyət nazirinin xətti ilə paylanıb kitabxanalara. Amma bu sadə şairlər nə etməlidir ki? Mənim kəndimdə mənim kitabım yox. Sənin kəndində sənin kitabın yox. Heç rayonunda yoxdur. Bu nətər olacaq? Bu ədəbiyyat necə inkişaf edəcək? Ədəbiyyat ancaq vəzifələrin deyil ki, bu həm də o gecə-gündüz qələmlə əlləşən, əzab çəkən, bu millətin, bu xalqın, bu yurdun dərdlərini, onun həm uğurlarını qələmə alan, qələm adamının da haqqı var. Sağ olsun, ölkə rəhbərinin, onu da deyək də, diqqət və qayğısı var, ədəbiyyata var, amma o diqqət və qayğı gəlib mənim, sənin kimi sadə şairlərə çatmır. Elə deyilmi? Düz. Necə, niyə Mədəniyyət Nazirliyi belə deyək də, sualı belə qoyaq ki, nətər olur ki, şairlərin, o şairlər ki, artıq ədəbi dəstəxətini təsdiq ediblər, onların kitabları niyə, müəyyən kitabxanalı, dövlət niyə o kitabları almamalıdır ki, elə deyilmi? Mədəniyyət Naziri almalıdır o kitabı da. Da dostluqla, tanışlıqla yox, dəyərləndirməlidir, bir heyət yaran, o heyət də belədir, bizdə bilirsən də, heyət yaranında da eyni adamlardan yığılır. Məsələn, mükafat yığılanda da, mükafatdan qabaq artıq adamlar müəyyən. Müəyyən olur ki, məsələn, memanın, məmaləm, indi belədir, kitab çıxmamış, bir sahədə mükafat varsa o kitab çıxmamış, artıq verilir o adama. Amma sizin bayaq belə həqiqətən sənət naminə, poeziya naminə oxuduğunuz şeirlər gedib öz lazım olan o instansiyaya çatmır. Çünki o reklam olunmalıdır, təbliğ olunmalıdır. Təbliğ mexanizmi də kifayət qədər deyil. O müəyyən bir qurum adamlarındır. Onlar da bir-birini təqdim edirlər, bir-birini təbliğ edirlər. Və sadə qələm adamları, ürək sözlə də olur. Həqiqətən sənət əsəri yarada bilən insanlar nə etməlidir? Bax, siz istədiyin bir vətənpərvərlik şeiri oxuyasınız əgər orada yurtlə, vətənlə, yurdun ağrısı ilə bağlı şeirləriniz də var. Çünki oxucu bilsin, Azərbaycan şairi, bir vətəndaş olaraq nə düşünür? Balar müəllim, mən şeiri ancaq təsir eləyəndə yazıram. Yəni, mən də heç vaxt şeir durum, mən ki, şeir yazmaq istəyim, oturum şeir yazım, heç vaxt yazıram. Əlbəttə, heç duyğu olmasa, təsir olmasa. Yəni, var adamlar, mənim bir dostum var, deyir, axşam şeir yazmaq istədim, səhərəcən, deyir, başım partladı, deyir, səhərə yaxın qutardım şeiri. Dedim, sən özü üzülümə salma, dedim, sən çalış elə o şeiri yığışdır. Vətənpərvər ki, şeirlərim var. Deyib, yox, onu şey eləyəcəm. Yoxsa məcburu deyil. Yəni, mən bilirəm ki, sizin elə şeirləriniz var. Var. O türk oğluna müraciət elədin, o adamlar milli düşüncələrinə zəngil olan şeirlərim var deyib. Mən onları oxumuşam, çünki haqqında yazı yazanda onları qeyd eləmişəm. Bu, indi işin bir tərəfi, indi şeir taparsan. Sizin yazılarınız haqqında, ümumiyyətlə, yaradıcılığınız haqqında kimlər fikir söyləyiblər, necə kitabı sizdən görüşlər keçirir. Mənim yadımdadır, 60 illiyinizlə bağlı, səhv eləmirəmsə, bir görüş oldu, yaxşı qələm dostlarınız da yığışmışdı. Siz də oradaydınız. Əlbəttə, mən də oradaydım. Bəli, ki, kitabın təqdimət mərasimində keçirdi. Bəyoğlu Şallıq sarayında sağ olsun Adil Cəfakeş mənim dostum. Ay sağ ol, Adil Cəfakeş, şair Adil Cəfakeş. Onun böyük orda əziyyəti oldu, məclisi o təşkil eləmişdi. Bax, sözün qüvvəti, bax, belə ədəbi birliklər var, ədəbi məclislər var, onlar ədəbiyyata görə necə böyük qayğı göstərirlər. Sadə bir adam da Adil Cəfakeş, elə deyilmi? Bəli. O yandan da deyim ki, yazığın bir dənə evi var, hələ də ona qayğı göstərmirlər o şairə ki. Qaçqın, köçkün bir şair deyil. Azərbaycan Yazıçılar Birliyinin üzvü deyil. Çox həm sarsöz ustadı deyil, gözəl şeirləri var.
təcrizləri var. Bəli. Belə insanlara qayğı olmalıdır. O... Mən bu günlərdə gördüm ki, hörmətli Qənirə xanım Paşayeva onu qəbul edib. Çox sevindim Facebookda. Onu da deyim ki, həqiqətən Qənirə xanım indi Milli Məclisin Mədəniyyət Komissiyasının sədridir. Həqiqətən az vaxt ərzində Azərbaycan mədəniyyətindən bağlı çox böyük işlər görür. Ona indi təşəkkür edirəm o baxımdan ki, sağ olsun. Heç məndə öz seçmir insan. Kimin? Hətta mən bir dostum dedi, yazmışdı ki, balaca bir əsvardan gənc balaca bir rəssama necə qayğı göstərir. Bu yaxınlarda da yazıcı dostumuz, tanınmış yazıcı, publisist, iki sahil qəzetinin əməkdaşı Nurəddin Ədiloğlu Qənirə xanım haqqında çox maraqlı, çox belə isti bir yazısı çıxmışdı. Publisist yazıydı. Mən çox heyran oldum. O mənada ki, o portret yazıydı. O portret yazıda bir millət vəkilinin, bir türk qızının, bir azərbaycanlının vətənpərvərlik, xanımlıq, xatınlıq, yurda sevgisi o bədii boyalarla, sənətkarcasına işıqlandırılmışdı. Ona görə elə Nurəddin Ədiloğluya da təşəkkür edirəm. Qardaş, bu millətin, bu yurdun layiqli övladlarına təbliğ eləmək, onların qiymətin vermək də qələm adamının, mənəviyyatlı adamın borcudur. Buyur, qardaşım. Elə istəyirdim bir dənə bu Qarabağla aid. Yəni, burada mövzu başqa yerdən başlayır. Amma Qarabağda... Hər yetməz. Ürəyində şairim. Sizə bir söz deyim. Mənim bu şeirimi elə o ilk dəfə deyirdim Yazılar Birliyində. Hə, nə gözəl. Namiq Rəna bəyənin şiirdir. Hafizənin, yaddaşın, əqlin kəmi yamandı. O müqəddəs sevginin, eşqin qəmi yamandı. Məhəbbətin qurusu, dərdin nəmi yamandı. Al günlərim tükənib bürünmüşəm qaraya, özümü sərim günə bəlkə dərdim quruya. Bütün ağrı acılar ələnib yaşdan çıxır, ayım gün gün ortadan, günüm o başdan çıxır, suyum yerin dibindən, çörəyim daşdan çıxır, dönmüşəm boş səhrada bal axtaran arıya, özümü sərim günə bəlkə dərdim quruya. Ürəyim çox tapdanıb, bərkiyibdi daş kimi. Bu dünya gözlərimdən axıb gedir yaş kimi, sahil əlindən düşən köhnə bir qaloş kimi, qalmışam yollar üstə, bir kimsəm yuxarıya, özümü sərin günə bəlkə dərdim quruya. Bir zamanlar şirindim, gərəkli oğul idim. Ağızlarda məsəldim, dillərdə nağıl idim, neçə baş bilənlərin başında ağıl idim, o vaxt can deyənlərim qoyun məni araya. Özümü sərim günə bəlkə dərdim quruya. Tüstümə bax, tüstümə ürəyim yanır Allah. Dünya durub yerində, başım fırlanır Allah. Dərd əzibdir köksümü, içim qanayır Allah. Varmı elə bir təbib, iç yaranı sarıya. Özümü sərim günə bəlkə dərdim quruya. Gözümdə şimşək çağır, yağış yağır içimdə. Vicdanım boyundadır, əndazəm də, ölçüm də. Düz Qarabağ nişanda, düz Qarabağ biçimdə. Sinəmdə çiçəkləyən, yaraya bax, yaraya. Özümü sərim günə bəlkə dərdim quruya. Hə, çox sağ ol. Həm bu şeirin kədər notu üstündədir, amma Füzulinin övladısan da, Füzuli deyir ki, kimin harada bir qəmi itibsə, mən dərdin meşəsiyəm, gəlib məndə axtarsın. Şairlər ilə kədərin dərdin övladlarıdır. Söz yox, o dərdin içində hərdən bilir, sənin kimi dərdi günə, özün günə sərir ki, hərdən gün işığı dəyilsin, bəlkə biraz təsəlli tapsın. Çox gözəl şeydir. Yəni, mən şeydə əsasən, qardaşım, ictimai məzmunu yoxdur da şeirin. O bədii bütün komponentlər lazımdır şeirdə. Bütün bədii təsvir ifadə vasitələri olmaqla, obrazlı deyimlər yaxşıdır. Əgər bu deyimlər bir ideyaya xidmət eləmirsə, bu şeirin gözəlliyi odur. O gəlir bizim milli ağrımıza, Qarabağa və həmin o ağrının günə-günəşə sərməyə, yəni o zəfər gününə doğru getmək anlamında o şeiri bu cür səciyyələndirmək olar. Ona görə təşəkkür edin və sənin şeirlərində özünə məxsusluq var. Sən özün kimi danışırsan. Onun gözəlliyi ilə, nə nöqsanı ilə, nə iləsə, hər insan özü kimi görür. Necə varsansa şeirin də o cürdür. Şeirin ovqatı, o poetik təravəti adama ləzzət edir. Ona görə ki, özünsən və həm də kövrək, səmimiyyək və ayindarsan. Buyur, yenə oxumaq istəyirəm, bir şeirdə oxu, sonra söhbətimiz davam edər. Almaniyada birisi çox yaşlı olan yerdir. O sahəyə gələcək. Ağacların, hə. Ona deyim ki, Meyman müəllimin övladları Almaniyada yaşayırlar. Hə. Və Meyman müəllim hərdən onların yanına gedir, nəvələri üçün darıxır.
Hə, o nəvələr nərdən şəkil çəkir, paylaşır. Orada atalar gözəl deyib, də deyir, dövlətdə dəvə, övladda nəvə, Tanrı bütün nəvələri saxlasın. Amin. Bax, indi nəvə deyən kimi sənin üzvə bir işıq gəldi, həqiqətən, onların şövrü gəldi. İnşallah, həmişə gedəndə də orada da şeir yazır və onu paylaşır. Mən nəyədəm zarafat edirəm, deyirəm, qardaş, o torpaqlara da salam deyinəm. Buyur, şeir o. Deməli, meyvə ağacları çoxdur orada. Bir də gördüm ki, meyvə ağacları içində bir dənə söğüt. Hamısının meyvələri sallanır budaqlardan, söğütdə bir meyvə yox. Gözümün qabağına gətirdim ki, o söğüt onların içində qərib bir. Bəli, nə gözəl. Şairi burada. Orada yazdım ki, özdə, Bahar müəllim, orada demək olar ki, iki fəsil var. Yay bir də qış. Yaz bir də qış. Qlobalaşmış şey budur. Yəni, patepli, o biri keçidləri heç o qədər də bilinmir. Nə, nə kövrəkmiş buralarda təbiət, məni görüb yeri göy ağlayır. Günəş girib buludlarda gizlənib, dağlar dizilərinə döyüb ağlayır. Burada fəsillərdən yaz bir də qış var. Səma yeri şimşək-şimşək alqışlar, toxunduqca yarpağına yağışlar, nəm budaqlar başını əyib ağlayır. Saç ağartdım bu zamanın köçündə, dərd görmədim bu boyda, bu biçimdə. Meyvə yüklü ağacların içində, haçan baxdım, bir də söyüd ağlayır. Əhsən, İmam əllim, valla bu elə bir şeydir, bunun haqqında söz deməzlər. Bunun içindəki o ağrı, bunun içindəki o fəlsəfə, bunun içindəki o doğmalıq, bugün üçün belə şeylər yaşayırım. Elə şeylərin, mən bir şey deyim, mən belə fikirləşirəm ki, çox təəssüf ki, belə şeyrin, bizim geniş ədəbi ictimaiyyətin belə şeylərdən xəbəri yox. Məsələn, belə şeyləri ədəbiyyat institutu təhlil eləməlidirlər. Bizim hörmətli tənqidçilər, mən çox istəyirdim bu kitabdan biri, bizim görkəmli tənqidçimiz, Azərbaycan ədəbiyyatının doğrudan cəfakeşlərindən biri, Ədəbiyyat Milli Elmlər Akademiyasında, Ədəbiyyat İnstitutunda müasir ədəbi tənqid şöbəsinin müdiri hörmətli Vaqif Yusifliyə vermək lazımdır. Orada onun gözəl bir kollektivi var. Bu əsərlər orada təhlil olunmalıdır. Bu təhlil olmağın mənə səndən daha çox bu ədəbiyyata xeyri var. Gələn nəsillər görsün ki, bu ədəbiyyat çalışanlar, bu ədəbiyyatı zənginləşdirənlər, yəni heca vəzni, bizim ənənəvi vəznimizdə heca. İndi düzdür, ədəbiyyatımızda modern improvizasiya edənlər də çoxdur. Mən düzdür, mən də modern düşüncələri dəstəkləyirəm, amma fərq nədədir? Fərq odur ki, təsəvvürüm, bəzi şeirlər o küçədə getsən də mod şalvarlar gəlmədə cırıq-cırıq olmuş şalvarlar. Bəzi şeirlərimiz onlara oxşayır, valla. Amma dəbdədir. Dəbdədir də. Amma orada içində bir şey yox. İçində yox, yüz nətər yəni. Fərli başlı görkəmi yox, fərli başlı. Deməli, mühit onu istəyir. Həzrət Əli əleyhissalam deyib ki, övladlar valideynlərindən daha çox böyüdükləri zamanaya oxşayırlar. İndi ədəbiyyatımız gedir o istiqamata. Amma bu ədəbiyyatda 800 ildən çoxdur ki, Nizami yaşayır, Füzuli yaşayır, Nəsimi yaşayır. Son dövr ədəbiyyat, Sovet dövrünün ədəbiyyatçılarından belə deyək də, Allah rəhmət eləsin, Səməd Vurğundur, Rəsul Rızadır. Amma o yandan götürəndə Sabir həmişə yaşayacaq, Seyid Əmizib də yaşayacaq. Mən o manda kosmopolit fikir deyəndə onu demirəm ki, yəni müasir o təfəkkürün əleyinə deyiləm. Sadəcə deyirəm ki, onu özünküləşdirib təqdim eləmək lazımdır. Yəni hər mühitə uyğun, söyüd ağacı görsən Almaniyada da elə söyüddür, da qadan. Bəli. Elə deyil, alma ağacı orada da meyvə gətirir. Söyüdü harada əksün, o meyvə verməyəcək. Elə deyilmi? Düz. Elə söz adamları da var. Nə qədər improvizasiya edirsən elə, nə qədər modernizasiya edirsən elə, sənin yazdığın əsərdə poeziya, yanğı, səmimiyyət yoxdursa, qardaşı, yaşamayacaq. Dolar müəllim, itirdiklərimiz qazandıqlarımızdan çoxdur. Bəli. Ən böyük ikimiz valideynlərimizi itirməkdir. Valideynlərimizi itirdiyim vaxt mən belə bir şey yazmışdım ondan biraz sonra. Haçan əl uzatdım bitsək dərim, əlimə qum gəldi, elə daş gəldi. Hər səhər evimdən çıxan ümidlər, axşama dönəndə əli boş gəldi. Çağladı içimdə gözümün yaşı, hər ana deyəndə dilim alışdı. Atamı məzara qoyduğum gündən əli boş qalmağa əlim alışdı.
Əlboş keçirdim oğul qız toyun. Əlboş keçirdim bayramları da. Elə bil onlarla qoşulub getdi ömrün ləzzəti də, ömrün dadı da. Uçuldu dağıldı gözümdə dünya. İçimdə uyuyan dərdi oyatdı. Sanki dağ büdürədi səltənətindən. Sinəmdə dağ boyda dağlar yarattı. Kaş ki, solmayaydı qollarım üçdə. Gözümdə hər biri sağ qalaydı kaş. Əriyib gedəydi qəlbimin buzu. Sinəmin dağ yeri ağ qalaydı kaş. Əhsən, ruhları şad olsun. Şeirin gücü oldu ki, yüzlər, minlər, on minlər onu özünki hiss edir. O insanlar ki, o ağrını keçirirlər, şeir ictimailəşir. Şeiri hamı oxuyur, hamı öz dərdini orada görə bilir. O baxımdan bizim ədəbiyyatın problemi odur, belə şeirlərin meydana çıxması. Belə şeirlər həm də cəmiyyətin, gənc nəslin tərbiyəsində də rolu böyükdür. Nədir? Valideynə sevgi, valideynə məhəbbət, dünyadan gedənlərə ehtiram. Biz övladlarımıza, özümüzün valideynlərimizə göstərdiyimiz ehtiramı göstərməsək, bizə də ehtiram göstərməzdir. Ədəbiyyatın birinci şərti ədəbdir, əxlaqı tərbiyə eləməkdir. Düzdür, zamanın diktəsi başqa cür də olur. Amma mənə elə gəlir ki, şair olan şəxs nə qədər modernizasiya eləyirsə eləsin, ədəb səngərində mütləq və mütləq möhkəm dayanmalıdır, müsəlləh əsgər kimi dayanmalıdır meyman. Elə deyilmi qardaş? Bəli, bəli. İndi bax bir təklif eləyərdim sənə. İndi Almaniyaya gedəcəksən də, yəqin ki, indi səhətinlə bağlı da. Çalışmaq lazımdır ki, indi biz niyə geri qalırıq bəzən? Məsələn, dəfələrlə getmisən Almaniyaya. Bir maraqlanmısan mı orada ki, orada bir ədəbi düşüncəsi olan azərbaycanlılarla mı? Və yaxud, bax, bir şey deyim ki, Nuridə Atəşi adlı gözəl bir şairə vardı. O, Almaniyada yaşayır, orada Nizami Gəncəvi institutu açıb. O xanım alman dilini öyrənib, burada müdafiə elədi. Biz bir də onun müdafiəsində də iştirak elədik Elmir Akademiyasının bu binasında. O, etnografiya ilə bağlı müdafiə eləmişdi. Çox maraqlı bir şairədir, çox maraqlı bir axtarışı olan da. Bizdə axtarış eləyənlə dəyər vermirlər. Çox təəssüf ki, bizdə vermir, amma xaricdə dəyər verirlər. Bax, bu yaxınlarda mədəniyyətlə bağlı bizim mənim tələbə yoldaşım çox əməkdar jurnalist, çox istedadlı jurnalist, həqiqətən Ləman Ələşrəh qızı Laf televiziyasında bu Azərbaycan dərsliklərində Arsaq adının işlənməsini bir alim çağırmışdı, tanımış alim Dilavar Əzimlini çağırmışdı. Mən böyük ehtiramım var həqiqətən o Dilavar müəllimə, onun elmi potensialına da, təfəkkürünə də. O bir şey düzdür. Vaxtında biz deməliydik ki, Qarabağla bağlı da fikri. Deyir ki, mənbələrdə Qarabağ adı yoxdur. Ərsaq olub, yəni saqların Ərsaqları, yəni türk adıdır filandır. Bu öz yerindədir. Bəli, biz tarixdə o kosmopolitliyi eləyirik. Tarixi olduğu kimi yaz, sənin olacaq. Nədən çəkinmən? Bəlkə də o Sovet dönəminin təsiridir, deyə bilmərəm, amma o vaxtda müzakirələr gedir. İndi bəzi alimlər onu dəstəkləyir. Yəni deyir, o dəstəklə salıblar onu. Yox, bizə qəribə gəlir ki, ermənilər Arsaq dedikləri üçün biz bunun qədim adı Alban adıdır da. Bu Azərbaycan torpaqları, türk torpaqlarıdır deyir. İndi ad belə o ermənin deyil ki o söz. O da o sözü götürüb işlədir. Necə ki bizim sarı gəlini götürürlər. Bəli, bəli. Qəribə odur ki bizim milli ruhumuza, mədəniyyətimizə, mənəviyyatımıza məxsus olan o dəyərləri götürüb özünküləşdirmək cəhd edirlər və onların, niyə mən kontekstdən çıxdım, onların, deyək ki, o xaricdə, nə bilim, o lazım olan informasiya məkanlarında əlləri uzundur. Biz sizin yaradıcınıza, sizin keçib gəldiniz həm ömür yoluna, həm yaradıcılıq yoluna qısa da olsa ekskurs elədik. Bugün tamaşaçılar, həmçinin oxucular Azərbaycan ədəbiyyatında, çağdaş ədəbiyyatımızda çox istedadlı şairlərdən birinin ünvanını bildilər. Onun dəst xəttinə bələd oldular. Şairin şeirindən, misrasından boylanır. O cür dediyim kimi, o dolğu misraların, o poetik çəkisi ilə seçilən şeirlərin müəllifini əlbəttə həmişə oxuculara
təqdim etmək, onun dəstəqətini təbliğ etmək çağdaş mədəni həyatımızın, yəni o mədəni mədəniyyət televiziyalarının borcudur, yaradıcı adamların, jurnalistlərin borcudur. Bu mənəviyyat borcu kimi bugünkü verilişimizdə, ədəbi həyat verilişində ilk dəfə sizin ədəbi portretinizi, yaradıcı portretinizi yaratmağa cəhd elədik. İndi nə dərəcədə nail olduq? İnanıram ki, gələn verilişlərdə daha samballı, daha əhatəli. Məsələn, bu verilişdə kifayət qədər geniş nüfuz edə bilmədiyimiz mövzulara da nüfuz eləyəcək gələn verilişlərdə sizə can sağlığı arzu edirəm. Həm ədəbiyyatda, həm şəxsi həyatda uğurlar arzu edirəm. Mənə elə gəlir ki, sizin kimi ədəbiyyata, sözə ciddi münasibət bəsləyən, sözə səmimi sevgi bəsləyən insanların çinindədir bugünkü ədəbiyyatımız. Minnətsiz ədəbiyyatımızın, mədəniyyətimizin inkişafına xidmət edən insanlardan birisiniz. Ona görə sizə təşəkkür edirəm. Və tamaşaçılara da bildirmək istəyirəm ki, Səda İnternet Televiziyası bu cür silsilə verilişlərini davam elətdirəcək. Mədəniyyətimizə, ədəbiyyatımıza, incəsənətimizə bacardığımız qədər diqqət və qayğı göstərəcəyik. İstedadlı şair və yazıçılarımızı, mədəniyyət xadimlərimizi ədəbi həyat verilişinə, Səda Televiziyasının efir məkanına dəvət eləyəcəyik və onlarla ədəbiyyatımızın problemləri, qayğıları ilə bağlam, onların yaradıcılıqlarının miqyasını, onların yaradıcılıqlarının gücünü oxuculara çatdıracaq. Memam əlim, sizə də təşəkkür edirəm. Həm bu Səda Televiziyasının belə imkanlarının gündən günə genişlənməsi münasibətindən. Sağ olun, sağlıqla qalın, gələn görüşlərə dək. Sağ olun.